Maştağa kəndinin əsas ibadət evində, Cümə məscidindəyik. Bu Cümə məscidi 19-cu əsrin sonlarında inşa olunub. Məscid 19-cu əsrin sonlarında inşa olunsa da, amma bunun yerində ibadət evinin yerində daha bir məscid olub. Yəni 1414-cü ildə inşa olunmuş Ərqutay məscidi. Mənbələrdə göstərilir ki, tarixi Maştağa qalası da məhz bu ərazidə olub. Tarixi Maştağa qalası 1842-ci ildə Bakıda baş vermiş güclü zəlzələ zamanı tarixin yaddaşına qovuşub. Maştağa qalası zəlzələ zamanı dağılsa da, onun bir bürcünün qalıqları ötən əsrin 30-cu illərinə kimi gəlib çatıbmış. Qalanın orta əsrlərdə, təxminən 12-ci yüzillikdə inşa olunduğu iddia olunur. Maştağa qalasının daxilindəki qədim məscid isə 15-ci əsrdə Maştağalı memar Ərqutay İbn Hacı Xəlil Əl-Məşqədəh tərəfindən inşa olunub. 1414-cü ildə tikilmiş bu məscidə kənd sakinləri Birə Ərqutay məscidi deyib. Azərbaycan Sovet Ensiklopediyasının 6-cı cildində göstərilir ki, bu ibadət evi Şirvanşah hökmdarı 1-ci İbrahimin göstərişi ilə tikilib. Hazırda Maştağa Cümə məscidinin və ya qədim adı ilə Birə Ərqutay məscidinin daş kitabəsi Şirvanşahlar Sarayının fondunda mühafizə olunur. Uzun illər Maştağa kəndinin əsas ibadət evi sayılan Cümə məscidinin ərazisi 1893-1895-ci illər arasında genişləndirilib. Burada təmir bərpa işləri aparılıb. O zaman məscidin minarəsini Ustad Hacıqulu inşa edib. Minarənin divarının yuxarı hissəsində dairəvi formada ayətəl kürsü həkk olunub. Keçmişdə bu ərazidə qədim bir ibadət evinin və qala divarlarının olması Maştağanın necə bir tarixi yer olmasından xəbər verir. Qaladan söz düşmüşkən onu da qeyd edək ki, 12-ci əsrdə inşa olunmuş tarixi Maştağa qalası 18-ci əsrin sonunda Bakı xanı 2-ci Mirzə Məhəmməd xan tərəfindən təmir olunub. Əmisi Hüseynqulu xanla hakimiyyət davası aparan 2-ci Mirzə Məhəmməd xan məhz Maştağa qalasında möhkəmlənmişdi. Bu barədə Paxamov və Abbasqulu Ağabaşxanovun qeydlərində də yazılıb. 19-cu əsrdə görkəmli rus alimi İlya Berezin Maştağaya səfər edərkən bu qala haqqında belə yazmışdı. Bakının şərqindəki kəndlərdə olduğu kimi Maştağanın da hündür divarlı, zəlzələdə böyük zədə almış əzəmətli bir qalası var. Berezinin bu qeydləri 1849-cu ildə yazdığını nəzərə alsaq, Maştağa qalasının 1842-ci il zəlzələsində dağılma faktını əminliklə deyə bilərik. Həmin zəlzələ Maştağada tək qalanı dağıtmayıb. Yüzlərlə yaşayış evi də bu təbii fəlakətin qurbanı olub. Tanınmış seysmoloq Fuad Sultanov 1958-ci ildə yazdığı Zəlzələlər adlı kitabında qeyd edir ki, 1842-ci ilin 2 yanvarında baş vermiş 5 ballıq zəlzələnin episentri Maştağa kəndinə düşüb. O zaman kənddə 700-ə yaxın yaşayış evi yerlə yeksan olub. Zəlzələdə dağılan tikililər arasında tarixi abidələr və məscidlər də olub. Məscid demişkən, qədim dövrlərdə Maştağa kəndində hər məhəllənin ayrıca bir məscidi olub.